Sumqayıt şəhər Heydər Əliyev mərkəzində Azərbaycan Respublikası Qızıl Aypara Cəmiyyətinin 100 illik yubileyinə və Sumqayıt şəhərinin 70 illiyinə həsr olunmuş tədbir keçirilib. Sumqayıt şəhər İcra Hakimiyyəti və Qızıl Aypara Cəmiyyətinin təşkilatçılığı ilə keçirilən tədbiri giriş sözü ilə şəhər İcra Hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov açıb. O, bugünkü toplantının əsas mahiyyətini qeyd edib və görülən işlərdən, qazanılan uğurlardan danışıb. Sonra söz çıxış etmək üçün millət vəkili, Respublika Qızıl Aypara Cəmiyyətinin prezidenti Novruz Aslana verilib. O, hər kəsi salamlayıb. Sumqayıt könüllülərinə sizinlə fəxr edirəm deyib. Azərbaycan Qızıl Aypara Cəmiyyətində gənclər və könüllülər sahəsində fəaliyyətin əsas məqsədi cəlb olunma və idarə etmə sisteminin inkişaf edilməsi və bununla zəif müdafiə olunan və qayğıya ehtiyac olan əhaliyə könüllü xidmətin səmərəliliyinin artırılmasıdır. Aktiv könüllü Nicat Hüseynov da bu illərdəki fəaliyyətlərindən danışıb. Sonra söz Qızıl Aypara Cəmiyyətinin Sumqayıt şəhər bölməsinin sədri Mətanət Məhərrəmovaya verilib. Qızıl Aypara Cəmiyyətinin Sumqayıt şəhər bölməsinin sədri Mətanət Məhərrəmova bu illərdə görülən işlərdən və uğurlardan söhbət açıb. Tədbirdə Novruz Aslanın bəstəsi olan Aypara himni səslənib. Sonda xatirə şəkilləri çəkilib. Cəmilə Nəsir qızı Firuzad Gözəlov, Dünya TV.